ulara ko'zlarila bilan ko'rib turibotgan bu azob sehrmi yoki sizlar ko'may do'zaxga kiringlar azob qilmayli sabr qilinglar mayli sabr qilmanglar sizlarga qi baribir o'xshash chunki sizlar do'zaxdi mangi yoqolisizlar sizlar faqat qilmishlani jazosini totasizlar deyiladi taqvodorlar haqiqatdan jannatlarda va ne'mat ichida bo'ladi ular parvardigori bergan narsalar bilan hozurlandi parvardigori ularni do'zax azobidan saqlaydi

ular ko'ryotgan ne'matni ustiga yana ularni ko'ngli tortgan meva va ko'ngli tortgan go'sht bilan ta'minlaymiz ular jannatda o'zaro mayqinan jamlani tutishidi may ichish bilan ulardin bu dunyodikidek bevodi so'z va gunoh sodir bo'lmaydi go'yo sadabni ichiai gohardek chiroyli g'ilmollar ularni oylanib yurib ularning xizmatini qilidi ular yana ahli jannat bir biriga qarshi Biz həqiqətən dünyadakı çağda o ailəmizdə Allahın azabından qorqattıq. Allah bizə mərhəmmət qıldı, bizni zəhərli azabdan saxladı. Biz həqiqətən ilgirə Allahqə ibadat qılotduq. Allah həqiqətən ehsan qovucudur, daidə mikirmandır. Ey Məhəmməd, sən Quran ilə qavmına vəzn nasiət qılğın. Sən Pərverdigarının niyməti ilə kəhin müəmməssən və məcnun müəmməssən. Ular etdi. O şairdir. Biz onun zamanının hadislərinə yol açışını kutumus. Ey Muhammad, etdinki, sizlər kutdular. Həqiqətən mən sizlər ilə birlik kutgöçülərdimmən. Yəni sizlər mənim halayk buluşumnu küçsənglər, mən də sizlərinin halayk buluşuğunu kutum. Onların aqli, onların o şində söz qılışğı buyurumdu, hərgiz onda qemas. Onlar küfrdə dedin aşqan qavmdır. Yəki ula Muhammad Qur'anını öz təqidi deyişəmdu, onda qemas. Ula Qur'anına inanmıdı. agar muhammad uni toqidi digan so'zinlarda rostchil bo'lanlar tuzilishda go'zallikda boyandi qur'onga o'xshaydigan bir so'zni kaltiri yoki ya ular yaratquchisiz yortilganmi yoki ya ular o'zlari yaratuchimi yoki ya ular osmonlarni va zimini yaratganmi balki ular allohning birligiga ishonmaydi ulani ya parvardigorini hazilar bormi yoki ular shalarni şey xohlagancha tasarruf qiladigan

Дүниадамы бір түрлік азап қуды чар Лекен Лекін олардың толысы бұны білмейді. Парвардиғарыңның оларға болып азапны азапты тәхир қылış үкіміге сабыр қылғын. Сен хақиқатан біздің химайымызды тұрсаң, ойқыдан тұрған вақтыңда Парвардиғарыңды тасбих етқен, хамде етқен. Кешідеме, жұлдызлар патқандан кейінм оныңды тасбих